bu iynələr nə üçün verilir, hansı həftələrində verilir və vacibdirmi? Bəzən biz bu iynələri təyin etdikdə yeni doğulmuşa daha yaxşı adaptasiya olunmağı imkan verir. Dölün ağciyərlərini açan, onun ağciyər yetişkənliyini sürətləndirən iynələrdən danışırıq. Bugün belə bir izləyici sualı var ki, bu iynələr nə üçün verilir, hansı həftələrində verilir və vacibdirmi? Bu mövzumuz aiddir 34-36 həftələrindən öncə erkən doğum riski olan hamilələr üçün və dölün ağciyərlərini açan, yəni ağciyər yetişkənliyini sürətləndirən bu iynələri də məhz biz bu həftələrindən aşağı, yəni 34-36 həftələr altı doğum edən hamilə qadınlar üçün öneririk. Dölün ağciyərini açan iynə nədir və rolu nədir? Bunlar glukokortikosteroid tərkibli iynələrdir və müəyyən qısa kursla hamilələrə, müəyyən saat aralıqları ilə verilir və dölün ağciyərlərində surfaktant adlı bir maddənin sintezinin artmasına səbəb olur. Surfaktant nədir? Dölün ağciyərlərini bir alveollarını şar kimi təsəvvür edin ki, hansı ki o ana bətnində büzüşmüş vəziyyətdədir və uşaq doğulduqdan sonra ilk nəfəs almada bu şar sanki açılır və surfaktant əgər olmazsa, surfaktantın sintezi, həmin bu maddənin miqdarı az olarsa ağciyər alveollarında bu zaman nə baş verər? Həmin bu maddə ağciyər alveolları üçün, sətiyi üçün bir nəmləndirici, bir yumşaldıcı rol oynayır və onun elastikliyini artırmış olur və həmçinin də ağciyər alveolları nəfəs almadan sonra dolduqdan, şişdikdən sonra onların yenidən büzüşməsinin bir-birinə yapışmasının qarşısını alır. Yəni surfaktant olmazsa, birincisi ağciyərlər alveollar həddindən artıq gərgin olmuş olar, onların elastikliyi pozulmuş olar. Və ikinci məsələ, onlar nəfəs vermə prosesində yenidən büzüşdükdən sonra bir-birinə yapışar və ağciyərdə artıq ventilyasiya prosesi pozulmuş olar ki, buna respirator distress sindrom deyilir. Yeni doğulmuşların respirator distress sindromu, RDS deyilir qısa formada. Və həmin bu iynələr məhz RDS sindromun profilaktikası üçün hamilələrə verilir. Və bəzən biz bu iynələri təyin etdikdə hamilə qadınlar biraz tərəddüd edir, vurmaq istəmirlər ki, zərərləri ola bilər və s. Əgər düzgün təyin olunubsa və göstərişə görə təyin olunubsa, əksinə mütləq bu iynələri istifadə edin hamiləlik dövründə. Çünki bu, dediyim, respirator distress sindromunun, yəni uşağın doğulduqdan sonra nəfəs alma problemlərinin yaranma ehtimalını qat-qat azaltmış olur və yeni doğulmuşa daha yaxşı adaptasiya olunmağa imkan verir xarici mühitə. Yəni onun küvezdə qalma şanslarını, CPAP aparatı və s. kimi yardımcı vasitələrin gərəkməsi ehtimallarını qat-qat azaldır. Ona görə həkim bu iynəni əgər təyin edibsə sizə hamiləlik dövründə bir risk varsa mütləq istifadə edin və yerinə yetirin həkimin tövsiyəsini. Və iynəni biz nə vaxt veririk ümumiyyətlə? Yenə deyirəm, əgər hazırki hamiləlikdə hal-hazırda bir erkən doğum riski varsa, məsələn, uşaqlıq boynu qısalmağa başlayıbsa, uşaqlıq boynu kanalı genişlənməyə başlayıbsa, hamilədə ağrılar varsa, əsasən bu hallarda biz bu iynələri veririk və hamilə 34-cü həftənin altındadırsa əgər. Və yaxud da bəzi hamilələrə biz sırf anamnezə görə də tətbiq edə bilərik bu iynəni. Məsələn, tutaq ki, əvvəlki hamiləliklərində erkən doğumlar baş veribsə, 34 həftə altında doğuşlar baş tutubsa, bu zaman anamnezə görə də sırf yenə də bu iynələri təyin edə bilərik. Və bəzən iynənin təkrari verilməsi məsələsi ortaya çıxır. Məsəl üçün tutaq ki, 26-cı həftədə alınıb ağciyər yetişməsini sürətləndirən iynələr, tutaq ki, yenə də bu risk qalır, 32-ci həftədə doğum baş vermək istəyir. Yenə də təkrari bir kurs edilsinmi, edilməsinmi? Bir çox elmi mənbələr yenidən təkrari dozun verilməsinin faydalı olduğunu qeyd edir və məsləhət də görür hətta. Lakin bu təkrari dozun verilməsi, yəni ağciyəri yetişdirən iynələrin təkrari dozun verilməsi yalnız bir dəfə olması məsləhət görülür. Bundan artıq verilməsi artıq yeni doğulmuşlarda məhz iynənin özünün təsirindən bəzi fəsadlara yol açma kimi riskləri yarada bilir. Yəni, iynələr göstərişlə təyin olunmalıdır, həkim nəzarəti ilə təyin olunmalıdır, bunu qəti şəkildə öz başına
təyin etmək olmaz. Dozası dəqiq şəkildə ayarlanmalıdır. Çox da təkrari verilməsindən qaçmaq lazımdır ki, bu bir çox dediyim kimi fəsadlara gətirib çıxara bilər. Amma yerində tətbiq olunubsa, bu sizin uşağınızın yaşama şanslarını qat-qat artırmış olan bir iynədir. Bugünkü mövzumuz bu qədər. Mövzu ətrafından hər hansı bir sualınız, sizə qaranlıq qalan bir məqam varsa, videomuzun şərh bölümündə yazın və YouTube kanalımızı da izləməyi unutmayın.